Belki öyle tamaşaçılar ama John'un meşhur musiksinin sədaları altında, bestesinin sədaları altında idmançılar, boksçular ringi tərk etdilər ancaq kısa müddət ərzində. Yəni ki, bir qədər sonra onlar əslində ringə çıxacaqlar. Ardıcıl olaraq 54, 61, 73, 85 və 91 kilogram çəki dərəcələrində döyüşlər olacaq. Hələ ki, ilk görüşə hazırlıq gedir. Bir qədər öncə, yəqin ki, hamınız eşitdiniz, boks həvəskarları bu görüşdə kimlərin mübarizə aparacağını aparıcı vasitəsilə məlumatlandırıldılar. Mən isə bir daha xatladım ki, bugün reportajımızın əvvəlində də qeyd etdiyim kimi Baku Fires və Rusiya boks komandaları arasında peşəkar boks üzrə WSB yarışlarında növbəti turun 3-cü turdan təxirə salınan bir görüşdür. Yəni bu planlaşdırılmış bir qarşılaşma deyil, çünki WSB-də də bilirsiniz ki, müəyyən reqlament var və reqlamentdən kənara çıxmaq olmaz. Hər bir görüşün əvvəlcədən planlaşdırılmış tarixi var və bu görüşlər də bildiyiniz kimi daim şənbə günlərinə təyin olunur. Və artıq komandaların da sayı getdikcə artıb. Ancaq bu görüş 3-cü turdan təxirə salınmış görüşdür. Niyə görə? Çünki Rusiya komandası ilə tam hazırlıqlı deyildi bu yarışları keçirməyə və əslində bu qarşılaşma məhz Rusiya paytaxtında, Moskvada keçirilməli idi. Ancaq Rusiya komandası yenə də bu yarışa, yəni Azərbaycan komandasını qəbul etməyə tam hazır olmadığını bildirib və bu səbəbdən də Baku Fires komandası ilə aparılan danışıqlardan sonra məhz bu görüşün, Rusiya komandası ilə ilk görüşün Azərbaycanda keçirilməsinə qərar verilib. Baku Fires komandası artıq bilirsiniz ki, bir neçə ildir fəaliyyət göstərir və ona görə də artıq 4-cü mövsümdür və Bakıda yarışların keçirilməsi ilə bağlı heç bir problem yoxdur. Bütün təşkilatı işlər yüksək səviyyədə təşkil olunub. Sərhədçi Olimpiya İdman Mərkəzi ölkəmizin ən yaxşı arenalarından, idman mərkəzlərindən birində təşkil olunur yarışlar. Və burada da bütün təşkilatı işlər yüksək səviyyədədir və bir sözlə görüşün keçirilməsi ilə bağlı hər hansı bir problemdən söhbət belə gedə bilməz. Ona görə də ilk dövrədə hələ ki Baku Fires komandası Rusiya boksing timi qəbul edir, Rusiya komandasını qəbul edir və ikinci dövrədə artıq təkrar görüş Rusiyada keçiriləcək. Ona görə də bugünkü qarşılaşmada Baku Fires komandası üçün qələbə qazanmaq böyük əhəmiyyət daşıyır. Nəyə görə? Çünki hazırda komandamız 15 xalla birinci yerdə də turnir cədvəlində birinci pillədədir. İlk görüşün iştirakçıları ringə dəvət olundular. Bir daha qeyd edim ki, 54, 61, 73, 85 və 91 kilogram çəki dərəcələrində bugün görüşlər olacaq. Və Rusiya boks komandasının ilk nümayəndəsi ən yüksək çəkidə Baku Fires komandasının üzvü ilə görüşə çıxır. Yəni, WSB-də ən yüngül çəki dərəcəsi 54 kilogramdır və əvəzkar boksla müqayisədə burada ən yüngül çəki 54 kilogram sayılır. Təbii ki, bu peşəkar səviyyədə bir boksdur. Əvəzkar boksda isə bilirsiniz ki, artıq ən yüngül çəki 46-48 kilogram hesab olunur dünya əvəzkar boksunda. Ekranlarınızda Məhəmməd Şeyxovu görürsünüz. Rusiya milli komandasının, Rusiya peşəkar boks komandasının 54 kilogram çəki dərəcəsindəki nümayəndəsi və onun rəqibi indi ringə dəvət olunacaq. Bu, Baku Fires komandasının bu çəki dərəcəsindəki üzvü Qayrbek Germaxanovdur. Məhəmməd Şeyxov artıq ringdədir. Zaman gəldi onun rəqibini dəvət etməyə. Məhəmməd Şeyxov görüşə son hazırlıqlarını görür. Siz onu çox yaxşı tanıyırsınız. Hazırsınızsa dəvət edin. Qayrbek Germaxanov! Beləliklə, Qayrbek Germaxanov Baku Fires komandasının 54 kilogram çəki dərəcəsindəki üzvü, bu görüşün iştirakçısı ringə dəvət olundu və o da artıq ekranlarınızdadır bu idmançı.
Təbii ki, bu görüşdə Baku Paris-Tamarası'nın biri dünya çempionumuz, olimpiya oyunlarının bürüc mükafatçısı Məhəmməd Rəsul Məcidov da iştirak edəcək və Məhəmməd Rəsul Məcidovun bugünkü rəqibi Vitali Kuduxovdur. Bu səbəbdən də bugünkü qarşılaşmaya maraq bir qədər daha artıqdır. Çünki mən sizinlə qeyd edirəm, milli komandamızın aparıcı üzvlərindən biri dünya çempionumuz bugün ringə çıxacaq. Və artıq bilirsiniz ki, WSB yarışlarında, yəni sırf peşəkar boks yarışları olduğu üçün burada idmançılar əyinlərinə geyim geyimirlər. Miki Basi görüşün baş hakimləri də hakimlər Polşa, Əl-Cəzair, İstanlandı. Təbii ki, bugünkü bu şoya, boks gecəsinə çox yaxşı hazırlıq gedib. Hər şey AIBA-nın və WSB liqasının rəhbərliyinin tələbləri səviyyəsindədir. Və artıq ilk görüşün başlaması üçün işarə verildi. Birinci round start götürür və bir də xatladım ki, burada 5 roundluq bir mübarizədir. Hər bir görüş 5 round davam edir. Belə ilə 5 round sizlərdən dəstək gözləyəcəyik. Çünki Baku Fires doğma meydanda Bakıda mübarizə apardığını hiss etməlidir. Hər bir qələbəmizdə sizlərə xüsusilə olub, bilirsiniz ki, qaydalar təşkil olunub, yəni birlikdə qalib gəlməliyik. Hesabı yalnız... Razırsa gəlin, alqışlayaq hər iki komandanın gözəl, güclü mübariz boksunu və biz birinci raunda başlaya bilərik. Məlumat görmürlər, hesab yalnız televiziya ekranlarında boks həvəskarlarına təqdim olunur. Yəni, hörmətli tamaşaçılar, hesab haqqında yalnız... Sizin əgər İdman Azərbaycan Səliyyə kanalını izləyirsinizsə, yalnız sizin məlumatınız olacaq. Xüsusi elektron tablo vasitəsilə hesabı biz biləcəyik. Ancaq azarkeşlər yalnız qalibi sonda müəyyənləşdirəcəklər ki, bu da məhz boks yarışlarına, peşəkar boks yarışlarına olan marağın daha da artırılması ilə əlaqədərdir. Yəni, hesab bilinməsə, boksçular daim mübarizəyə hazır vəziyyətdə olacaqlar, daim mübarizə aparacaqlar və hər biri də öz qələbəsinə inanacaq. Beləliklə, İngiltərədən olan hakimin işarəsi gəldi və 54 kg çəki dərəcəsində Qayırbek Germaxanovla Məhəmməd Şeyxov arasındakı görüşə start verildi. 3 dəqiqəlik mübarizə. Burada bizə vaxt da görürsünüz ki, təqdim olunur. Hər bir raundda və 5 raund. 1 dəqiqə fasilə, yəni bütün bu vaxt amilini götürsək, 5 round hərəsi 3 dəqiqə olmaqla, ümumi 15 dəqiqəlik mübarizə və hər bir roundlar arası 1 dəqiqəlik fasilə. Hər bir görüş ümumilikdə 20 dəqiqə davam etməlidir. Ancaq bilirsiniz ki, burada hakim görüşü saxlayır, müəyyən pauzalar olur, fasilələr olur və həmin fasilələrə də nəzərə almaq lazımdır. Çünki həmin fasilələrdə təmiz vaxt anlayışı var və vaxt dayandırılır. Əlbəttə ki, bu boksçuların ilk növbədə qaydalara riayət etməsindən və aparacağı mübarizədən asılıdır. Yəni, onlar daha fəal olarlarsa və fəal mübarizədən çəkinməzlərsə, bu baxımdan biz ringdə hər hansı bir fasilələrin olmasını görmərik. Ancaq əlbəttə ki, burada ilk növbədə enerji itkisindən söhbət gedir, yəni hər hansı bir fiziki gücün itirilməsindən söhbət gedir. Yəni, boks ümumiyyətlə elə bir idman növüdür. Hələl xüsusda peşəkar boks. Bilirsiniz ki, peşəkar boksda elə 12 raunda qədər ən müxtəlif versiyalarda 12 raunda qədər mübarizə gedir. Və burada əlbəttə ki, hər bir idmançı əvvəldən sona dək eyni gücdə, eyni fiziki güclə, eyni templə mübarizə apara bilməz. İstər-istəməz birinci raundla 5-ci raund arasında və yaxud da birinci raundla 12-ci raund arasında müəyyən fərq olmalıdır. Və bu fərq də bu görüşlərdə də, bu döyüşlərdə də özünü göstərəcək.
İlk görüşdə artıq birinci raundun sonlarıdır. Qayrıbək Germaxanov Baku Fars komandasının yeni üzvlərindəndir. Ümumiyyətlə, artıq ilbəil komandamız. Baku Fars boks, peşəkar boks klubu heyətini ilbəil gücləndirir və bu ildə bir sıra boksçuları heyətə cəlb etdi. Əlbəttə ki, onlardan ən məşhuru, ən təcrübəlisi dünya və Avropa çempionu Rusiyalı Albert Səlimovdur. Düzdür, bugün Albert Səlimov istirahat verilib, ona mübarizə aparır. Təbii ki, yarışlar... Reqlament çox böyükdür, yəni qrafik gərgindir. Bu baxımdan bir boksçu bütün görüşlərdə iştirak edə bilməz. Müəyyən fasilələr olmalıdır, istirahət verilməlidir boksçulara və komandamızda təcrübəli və güclü boksçular kifayət edir. Həm Məhəmməd Rəsul Məcidov, həm Albert Səlimov, həm də digər boksçularımız var və məsələn onların da təcrübəsi və səyi ilə Baku Fars komandası bu il WSB yarışlarında əsas hədəfi məhz qalib gəlməkdir. İlk hissənin, ilk raundun nəticəsi Azərbaycan boksçusunun xeyrinədir. Bütün hakimlər, 3 hakimin 3-ü də 19 hesabı ilə Baku Fars komandasının üzvünün üstünlüyünü qeydə alıb. Ancaq əlbəttə ki, bu böyük bir üstünlük deyil. Bu o deməkdir ki, biz hələ qarşıda daha gərgin bir mübarizənin şahidi olacaq. Rəqiblər hələ ki bərabər səviyyədə mübarizə aparırlar və gəlin görək ikinci raundda necə mübarizə olacaq. Beləliklə, ikinci raund başladı. Rusiya komandası heyəti də çox güclüdür və oyundan əvvəl baxmayaraq ki, Rusiya komandası güclü heyətə malikdir. Oyundan əvvəl bu komandanın baş məşqçisi biz ənəvi mətbuat konferansı olur hər bir WSB qarşılaşmasından əvvəl. İdmançıların həm çəkiləri yoxlanılır, çəki mərasimi olur, həm də bundan öncə komandanın bütün üzvləri, eləcə də baş məşqçilər, komanda rəhbərləri, jurnalistləri, media işçilərini maraqlandıran suallara cavab verirlər. Dünənki mətbuat konferansında da Rusiya komandasının baş məşqçisi Baku Fars haqqında çox xoş sözlər işlətdi və bildirdi ki, bu, əlbəttə, WSB yarışlarında ən təcrübəli bir komandada çox güclü boksçuları var və Baku Farsa qarşı mübarizə aparmaq çox çətin olacaq. Ələl xüsus da oyun məhz Bakıda keçirilirsə. Rəqib komanda heyətində kifayət qədər güclü boksçular var və onlardan biri də ən təcrübəlisi bu görüş üçün Qamzat Qazəliyevdir. Qamzat Qazəliyev 50-73 kiloqram çəki dərəcəsində mübarizə aparır və bugün bu boksçu Baku Farsın üzvü əslən Gürcüstandan olan Jaba Xostiyaşviliyə rəqib olacaq. Və bu boksçu 2005-ci ildə yeniyetmələr arasında Avropa çempionu olub, 2010-cu ildə Rusiya çempionatında gümüş mükafatı gələni böyüklər arasında və bir il sonra neft ölkələrinin dünya kubokunda ikinci nəticə göstərib. Yəni, titulları budur. Təbii ki, böyüklərin yarışında hər hansı bir Avropa və dünya çempionatında hər hansı bir nəticəsi yoxdur, düzdür. Ancaq bununla belə hər halda nəticəsi olsun, olmasın, hər bir rəqibə ciddi yanaşmaq lazımdır. Yəqin ki, Baku Fars klubunun üzvləri də bunu çox yaxşı anlayırlar, yaxşı dərk edirlər. Hakim görürsünüz ki, mübarizəni dayandırmışdı və boksçuların klinç vəziyyətində düşməsini təbii ki, düşməsindən sonra o bunu etməli idi. İndi mübarizə davam etdirilir, artıq ikinci raundda da son 25 saniyə. Germaxanov ardıcıl iki zərbə. 2 dəqiq zərbə sağ və sol əlləri ilə və indi rəqibi doğrudan da müdafiə olunmağa məcbur edir öz hərəkətləri ilə. Cəld hərəkətləri, çevik zərbələri, çevik fəndləri ilə. Ancaq Məhəmməd Şeyxov da yəqin ki, müdafiə olunmağı bilir və öz taktikasını məhz müdafiə üzərində qurub hələ ki. İkinci raund başa çatdı, indi biz hələ
bu roundun maraqlı anlarını təkrar epizodlarla izləyəcəyik. Gəlin izləyək. Bu rəqib boksunun hücumudur Şeyxovun. Və indi isə görürsünüz ki, Kermakhanov rəqibini ikincinə doğru sıçdırıb və Məhəmməd Şeyxov müdafiə olunmağa çalışır. Əks zərbələr indirməyə cəhd göstərir. Kermakhanov isə buna imkan vermir. Şeyxovun zərbələrinin çoxu məhz hədəfə dəymir. Yenə də Qayrıbek Kermakhanovun məhz raundun sonlarına doğru 2 dəqiq zərbəsi necə vurduğunu gördünüz. Və yenə də hesab Kermakhanovun xeyrinədir. Bu raundda bir referi rəqib boksunun daha yaxşı çıxış etdiyini qeydə alıb. 2 hakim isə yenə də Kermakhanovun xeyrinə qərar çıxartdı və beləliklə ümumi hesab elə də Kermakhanovun xeyrinədir və 3-cü raund başladı. Artıq istər-istəməz Şeyxov da bir qədər fəallaşacaq, çünki körtəbii şəkildə mübarizə aparmaq olmaz. Qalib gəlmək istəyirsə, xüsusilə mən 4-5-ci raundlarda bunun reallaşacağını gözləyirəm. Yəni, ola bilsin ki, son raundlarda daha da fəallaşsın rusiyalı boksçu. Hələ ki, 3-cü raunddur və biz Kermakhanovun dəqiq zərbələrinin şahidi oluruq. Kermakhanov yenidən hücuma keçdi. Rəqibi nokautını sala bilər. Nokautını sala bilərdi. Çox vaxt peşəkar boksu da birdən-birə. Hər hansı bir boksçu belə hücuma keçirsə və çox vaxt belə həmlələr, belə hücumlar rəqibin ən azı nokdauna düşməsi və hesabın açılması ilə nəticələnir. İndi də eyni vəziyyət oldu. Ancaq Şeyxov bu vəziyyətdən üzaq çıxdı, bu vəziyyətdən çıxdı. Vazinətini itinir indi Qayrıbək Kermakhanov. Əlbəttə fiziki güc, ümumiyyətlə fiziki hazırlıq yüksək səviyyədə olmalıdır ki, son saniyələrə qədər son raundlarda da eyni tempdə mübarizə aparasan. Artıq son 40 saniyə, 3-cü raundda və bir qədər sanki raundun əvvəllərində olan fəallıq bu raundun sonlarına doğru nəzərə alınmış. Kermakhanov yenə hücuma keçdi və yenə də rəqibin mübarizədən yayınması boksçuların klinç vəziyyətində düşməsində gətirib çıxarır. Şeyxov bundan sonra rəqibin üzərinə doğru getdi, Kermakhanovun üzərinə doğru getdi. Daha çox qarın nahiyyəsində doğru zərbələr vurmağa çalışır Şeyxov. Kermakhanov müdafiə olunmağa cəhd göstərir. Və 3-cü raund da bitdi. 54 kg çəki dərəcəsindəki boksçuların mübarizəsində. İsə 3-cü raundun ən maraqlı anlarını izləyirik. Kermakhanovun bu epizodda 2 dəqiq zərbəsi oldu. Bir epizodda ümumiyyətlə o rəqibi çətin vəziyyətə sala bilərdi. Nokaut da qeydə alına bilərdi. Ancaq baş vermədi və hesab. Bəli, bu raundda artıq vəziyyət yavaş-yavaş rəqib boksunun lehinə doğru inkişaf etməyə başlayıb. 2 referi, 2 hakim Şeyxovun qalib gəldiyini, bir hakim isə bu raundda Qayrıbək Kermakhanovun üstün olduğunu qeydə aldılar. 4-cü raund.
Daha bir 3 dəqiqəlik mübarizə başladı. Artıq biz belə vəziyyətlərin, klinç vəziyyətlərin tez-tez şahid olacağıq. Çünki raundlar keçdikcə, ilərlədikcə boksçuların da bir qədər yorğunluğu əmələ gəlir. Yorğunluq simptomları özünü göstərir. 1 dəqiqə ərzində artıq 3-4 dəfə tərəflər, rəqiblər 3-4 dəfə bir-birlərinə sarılıblar və klinç vəziyyətinə düşüblər. Germaxanov yenə hücuma keçdi. Yenə klinç vəziyyəti. Əlbəttə, hakim ayırmalıdır artıq boksçuları. Hələ ki, o müşahidə edirdi. Qardaşı kimi bu vəziyyətə bir canə qaldı. Ancaq sonradan boksçular yenidən fəal mübarizəyə başladılar. Bir zərbə bıraxdı rəqibindən. Təbii ki, iki növbədə müdafiəni yaddan çıxarmaq olmaz. Şeyxov əks həmlələrdə müəyyən qədər yaxşı nəzərə çarpan bir boksçudur. Hələ xüsusdə biz gördük ki, üçüncü raundda artıq yavaş-yavaş onun üstünlüyü qeydə alınmağa başlayırdı. Bu baxımdan da çox fəal olmalıdır Germaxanov. Son 40 saniyə. Hakim yenə də xəbərdarlıq etdi Germaxanova. Düzgün müdafiə olunmurdu və yenə də gördüyünüz kimi boksçular klinç vəziyyətinə düşdülər. Hələ ki, 4-cü raunddur. Qarşıda elə daha bir raund var. Gücü qüvvəni həmin raundda da saxlamaq lazımdır. Və işarə gəldi, işarə səsləndi. Dördüncü raundda başa çatdı. Biz bu raundunda nəticəsini görəcəyik. Təkrar epizodlar bizə təqdim olunduqdan sonra beləliklə və bu raundda Germaxanov yenidən üstünlüyü ələ keçirtdi. Bu artıq boksçumuza imkan verir ki, o 5-ci raundda ən azı əvvəlki fəallığını itirməsə və rəqibə fəal döyüşmək üçün, fəal mübarizə aparmağa imkan yaratmasa, artıq bu görüşü öz xeyrinə başa vura bilər. Əlbəttə, birinci görüşdən, birinci qələbədən çox şey asılıdır. Bu, Bakıfaş komandasının bu gün üçün meydana çıxacaq. Digər boksçularına da bir stimul olar, bir xoş əhval ruhiyə yaradar. Çünki komandamız hazırda liderdir. Öz qrupunda hamıdan çox xal toplayıb və bu görüşü də öz xeyrinə başa vurmağa çalışacaq. Qeyd etdiyim kimi, Bakı Vars komandası hazırda 15 xalla turnir cədvəlində vahid liderdir. Hətta digər rəqiblərdən, yəni fərqli, təkcə Rusiya komandasının çıxmaq şərti ilə digər rəqiblərdən az görüş keçirir. Yəni, məsəl üçün, Mexika ikinci yerdə olan Mexika Guerreros komandasının 13 xalı var, ancaq onlar 6 görüş keçirdiblər.
Üçüncü yerdə gedən Polşanın Poland Hussars komandası 9 xal yığıb 6 görüşdən. Dördüncü yerdə Argentina Condors komandasıdır və bu komandanın 7 xalı var. 5 görüşdən onlar 7 xal toplayıblar. Rusiya komandası 5-ci yerdədir və hələ 2 görüş az keçirib. Aktivində 3 xalı var. Əl-Cəzairin Desert Hovsk komandası 5 görüşdən 3 xal toplayıb və outsiderdir. Yəni bu qrupundakı komandalardan yalnız Rusiya ilə qarşılaşmamışdır. Baku Fires digər komandalardan, yəni Meksika Guerrerası, Poland Hussarsı, Argentina Condorsu və Desert Hovsku məğlub edib. Əlbəttə bu komandaların Bakıda keçirdiyi görüşlər də var. Xaricdə görüşə çıxdığı rəqiblər də var. Əl-Cəzairlə və Argentina Condors komandaları ilə rəqib meydanında qarşılaşıb. Poland Hussars və Meksika Guerreras komandasını isə Bakıda məğlub edib, Baku Fires komandası. Son görüşü, bu görüş ərəfəsində son görüşü isə məhz Bakıda Polşanın, daha doğrusu son görüşü Argentinada olub. Argentina Condors komandası ilə qarşılaşıb və bu görüşdə Baku Fires komandası çətinlik də olsa qalib gələ bilib. Evet, səfərdə rəqiblə görüşmək heç də asan olmayıb. Ancaq hər halda Baku Fires istədiyi nəticəni əldə edə bilib. Yəni həmin görüşdə konkret hansı boxçularımızın ringə çıxdığı və hansı nəticələrin qeydə alındığı haqqında bir qədər sonra reportajımızın gedişində məlumat verəcəyəm. Bu görüş isə başa çatdı. Baku Fires Rusiya komandalarının görüşündə 54 kg çəki dərəcəsində Qayribek Germaxanov və Məhəmməd Şeyxov arasındakı görüş yekunlaşdı və indi hakimlər artıq son nəticəni bildirəcəklər. Son nəticəni qalibi elan edəcəklər. Beləliklə, son nəticə elan olunacaq. Qalib gəldi. Ekranlarınızda gördüyünüz boksçumuz Baku Fires komandasının bu görüşdə yüngül çəkidə iki nümayəndəsi. Hesab 49-46. Qayribek Germaxanovun xeyrin oldu. Sonuncu raundda da hər üç hakim məhz Azərbaycan komandasının xeyrinə qərar vermişdi və 49-46 hesabı ilə ümumi hesab Qayribek Germaxanovun xeyrin oldu. Son raundun ən maraqlı anlarını izləyirik təkrar epizodlarla və ümumi hesab artıq 1-0 Baku Fires komandasının xeyrinədir. Bilirsiniz ki, burada belə bir reqlament, belə bir sistem var ki, baxmayaraq ki, məsələn, 3 görüşdən sonra 100% nəticə olarsa, görüşlər hamısı keçirilir. Yəni, 3-0 misal üçün qeydə alınırsa, bu artıq hər hansı bir komandanın qələbə qazanması deməkdir. Ancaq bundan sonraki görüşlər də mütləq keçirilməlidir. Ənənəvi olaraq, rəqqasların rəqsi ilə boks şovu davam edir və bir qədər sonra artıq ikinci görüş başlayacaq. Və sırada ikinci görüşümüz var. 61 kilograma qədər olan boksçular ringə dəvət olunacaq. İlk olaraq mən referini təqdim edirəm. Ring hakimi
Marius Korni, Poland, Polşa. Ve Rusya komandasının boksçu ringe davet olunur. Kifaya kadar təcrübəli. Dəfələrlə Rusya çempionatının mükafatçısı Viktor Batalov. ...61 kilogramla çəki dərəcəsində görüş başlayacaq. Ve ilk olaraq Rusya komandasının üzvü... ...ringə dəvət olunur. Bu, Viktor Batalovdur. Rusya milli komandasının üzvü, Rusya komandasının üzvü və o... Xurşid Tocibayev ilə Baku Pais komandasından, əslən Özbəkistandan olan üzvü ilə qarşılaşacaq və indi Xurşid Tocibayev də ringə dəvət olunacaq. Alqışlarınızla Viktor Batalov və onun rəqibi səbirsizlə gözlədiyimiz boksçulardan biri Xurşid Tocibayev. Xurşid Tocibayev 1-0 hesabı ilə Bakı Faiz irəlidədir və biz sona qədər hər bir round olmaqla komandamıza dəstək olacaq. Sizlərə əminəm, çünki siz Qayırbek Germaxanovun görüşü zamanı sözün əsl mənasında sədaqətli dəstək göstərdiniz. Sizlərə təşəkkür və biz birinci roundu elan edə bilərik. Beləliklə, Xurşid Tocibayev və Viktor Batalov arasındakı görüş başlayacaq. Əsas hakim İngiltərədəndir, yan hakimlər İrlandiya, Polşa və Ukraynadandır. 61 kilogram çəki dərəcəsində görüş başlayır Baku Fires və Rusiya komandalarının görüşündə və Baku Fires bu görüşdə Özbəkistanlı boksçu Xurşid Tocibayev təmsil edir, onun rəqibi Rusiyalı Viktor Batalovdur. Və əlbəttə peşəkar qaydalara əsasən, WSB-nin qaydalarına əsasən hər bir komanda yetində legioner boksçulara yer verə bilər. Özü kifayət qədər buna heç bir hədd qoyulmur. Bizim komandamızda da, Baku Fars komandasında da kifayət qədər legioner boksçu var. Onlardan biri də Xurşid Tocibayevdir. Əlbəttə, əvvəlki illərlə müqayisədə Baku Fars komandası niyyətində əlbəttə, istər-istəməz hər bir komandada olduğu kimi dəyişikliklər oldu. Heyətdə bəzi boksçular heyətdən çıxarılıb, heyətdən gediblər, bu komandadan gediblər. Bəzi boksçular isə yenicə dəvət olunub. Bu mövsümdən etibarən onlardan da biri Albert Səlimovdur, bir qədər əvvəl qeyd etdim. Eləcə də Rusiya komandasında və onlardan növbəti rəqibi Viktor Batalov hal-hazırda Xurşid Tocibayevin rəqibidir. Tocibayevdən indi sərras bir zərbə izlədik və bu onun bu hərəkəti zalda olan azarkeşlərin də alqışını qazandı. Çox çevikdir Tocibayev. Rəqibin boşluqlarından məharətlə istifadə edir. Ümumiyyətlə, Özbəkistan biz bilir ki, əvvəlki boks yarışlarında da
tanınmış ölkələrdəndir. Düzdür, yəni Asiya ölkələrindən, keçmiş post-sovet ölkələrindən. Qazaxıstan da bəlkə də müqayisə oluna bilməz. Yəni Orta Asiya ölkələrindən ən çox Qazaxıstanda boks inkişaf edib və Qazaxıstan boksçuları fərqi yoxdur. Həm həvəskar boks yarışlarında, həm də son illər peşəkar boks yarışlarında da mübarizə aparırlar. Elə WSB liqasında vaxtı ilə Astana Arlians komandası Baku Fars boks klubunun rəqiblərindən biri olub. Və düz Özbəkistanın hələ ki WSB-də komandası yoxdur. Ancaq nə baxsa biz yəqin ki bu ölkənin də hər hansı bir təmsilçisini Baku Fars'ın rəqibi kimi də eləcə də WSB-də mübarizə aparan bir komandada olaraq görə biləcəyik. Burada iki qrup üzrə komandalar artıb. Bilirsiniz ki, WSB liqasında əvvəlki illərə nisbətən yeni ölkələr, Polşa, Argentina, Əlcəzair və Meksika komandaları WSB liqasında yeni komandalardandır. Digər qrupda da Amerika, Fransa, İtaliya komandaları, Qazaxıstan komandası çox güclü rəqiblər var həmin qrupda. Yenə Tocibayevin dəqiq zərbəsinin şahidi olduq. Ardıcıl daha iki zərbə. Sol əli ilə və altdan sinəyə doğru, çənə nahiyyəsinə doğru zərbələr oldu. Tocibayev ilk raundda rəqibi ilə müqayisədə daha çox hərəkət edən və daha çox sanki qələbə istəkli bir rəqib kimi rəqib təsiri bağışlayır və yəqin ki, onun bu fəallığı hakimlərin də diqqətindən yayınmayacaq. Son 4 saniyə. Beləliklə, mən şübhə etmirəm ki, hesab Xurşid Tocibayevin xeyrinə olacaq. Başqa cür ola da bilməz, çünki açıq-aşkar rəqibi qarşısında onun üstünlüyü var idi. Təbii ki, belə də olmalı idi. 19, 3 hakimin 3-ü də Baku Fars komandasının üzvünə qərar çıxarıb. Çox doğru bir qərardır. Tocibayev birinci raundda bütün komponentlərə görə rəqibini geridə qoyurdu. Rəqibindən daha yaxşı təsir bağışlayırdı və indi görək qarşıdakı raundlarda mübarizə necə gedəcək. İkinci raund başladı. Turnir cədvəlindəki vəziyyət belədir. Baku Fars komandası 15 görüşdən 5 görüşdən 15 xalla birinci yerdədir. Meksika Guerreras 6 görüş və 13 xal ikinci yerdə. Poland Hussars 6 görüş və 9 xal üçüncü yer. Argentina Condors 5 görüş və 7 xal dördüncü yer. Rusiya komandası hamıdan az görüş keçirən komandadır. 3 görüş və 4 xal. Və Əlcəzairin Desert Hawks komandası 5 görüşdən 3 xal. Baku Fars'ın sonuncu görüşü bir qədər əvvəl də qeyd etdiyim kimi Argentina'da olub, okyanın o tayında Argentina Condors komandası ilə və bu görüş heç də asan keçməyib komandamız üçün, çünki ilk iki görüşdən sonra Cənubi Amerika təmsilçisi
2-0 hesabıyla irəldəymiş. Belə ki, 54 kilogramda Alberto Melian, komandamızın üzvü Özbəkistanlı Orzubek Şaimovu üzərində qalib gəlib. 40-36 hesabıyla hər üç raundda. 61 kilogramda mübarizə aparan təmsilçimiz İsa İsayev də, Baku Fars komandasının üzvü İsa İsayev də ikinci raundda Argentinalı rəqibinə məğlub olub və burada Ronan Sanchez 47-46, 47-46, yəni iki hakimlər Argentinalı boksçunun xeyrinə, bir hakim isə İsa İsayevin xeyrinə qərar çıxadı. Nəticədə səs çoxluğu ilə qələbə Ronan Sanchez-ə verilib. Lakin sonraki üç görüşü komandamızın üzvləri qələbə ilə başa vurublar. Nəticədə ümumi hesaba görə 3-2 hesabı ilə qalib gəliblər və bu görüşü də öz xeyirlərinə başa vurublar. Ancaq yenə də qeyd olunduğu kimi çox çətin bir qələbə olub. Sonraki görüşlərə gəldikdə isə konkretləşdirsək 73 kilogram çəki dərəcəsində Baku Farsın üzvü Xaybullah Mursalov Dominikan Respublikasından olan Henry Polanco Ferrara üzərində qələbə qazanıb. Müvafiq olaraq 49-44, 48-45 və 49-44 hakimlərin qərarları belə olub. 85 kilogramda Moldovalı boksçu Baku Fars komandasına çıxış edən Vladimir Çeleş, Argentinalı Facundo Simal üzərində qələbə qazanıb və nəhayət 91 kilogram çəki dərəcəsində Hacı Murtuzəliyev nokautla rəqibinə qalib gəlib vaxtından əvvəl. Bu raundda da bir hakimin çıxmaq şərti ilə iki hakimin qərarı məhz Azərbaycan boksçusunun Baku Fars komandasının üzvünün xeyrinədir. 19 hesabı ilə ki, hakim qələbəni Xurşid Tocubayevə verib və fasilə artıq raundlar arası fasilə başa çatmaqdadır. İndi üçüncü raund başlayacaq. Baku Fars komandasının digər üzvləri bu görüşü tribunadan izləyən Baku Fars komandasının digər üzvləri hansı ki bu görüşdə iştirak etmirlər və istirahat edirlər və onlar artıq növbəti qarşılaşmalarda onlardan seçilmiş 5 nəfəri həmin görüş üçün öz görüşlərini keçirəcəklər. Tocubayev yenə fəaldır, yenə rəqibi ilə müəyyən məsafə saxlayaraq cəld hərəkətləri ilə anidən zərbə endirir. Daha bir zərbə. Gözəl zərbə, hətta mən deyərdim ki, knockdown da qeydə alına bilərdi bu zərbədən sonra. Ancaq Batalov tap gətirdi bu zərbənin çətinliyinə, dözdü. Kör təbii olaraq özü rəqibin üzərinə gedir. Viktor Batalov. Bu belə hücumlar zamanı Xurşid Tocubayevin əks həmlələri ilə, çox təhlükəli əks həmlələri ilə, əks zərbələri ilə qarşılaşır. Artıq üçüncü raundun tən yarısı başa çatdı. Bir dəqiqə qalıb üçüncü raundun başa çatmasına. Boksçular qarşılıqlı zərbələrlə bir-birlərinə cavab verməyə çalışırlar. Və təbii ki, indi belə vəziyyətlərdə onlardan fəal mübarizə gözləmək də düzgün deyil. Klinç vəziyyətindən çıxmalıdırlar və yalnız indi boksçular fəallıq göstərərək bir-birlərinin boynuna sarılmaqdan yaxa qurtardılar və ancaq yenə də eyni vəziyyət görürsünüz ki, eyni vəziyyət müşahidə olunur. Hakim ayırmalıdır, ayırmalıdır hakim boksçuları və onları ringin mərkəzinə dəvət etməlidir. Fəal mübarizəyə, aktiv döyüşməyə
cəlb etməlidir, çalışmalıdır. Daha bir zərbə, ikinci zərbə. Üçüncü zərbəni də hətta indirdi rəqibinə. Yenə ardıcıl zərbələrin şahidi olduq və sonda daha bir zərbə vurdu. Batalova, bu da çox sərras bir zərbə idi. Xurşid Tocubayev və ümumiyyətlə hər iki rəqib bir-birinə sərras güclü zərbələr indirməyə çalışırdı. Tocubayevin məyələ gəlir ki, yenə də üstünlüyü var rəqib qarşısında. Özü çox gözəl ustalıqla, bir epizodda gördünüz ki, ustalıqla rəqibin zərbələrində yayında ancaq Batalov da boş durmur. O da 2-3 epizodda Tocubayevin arxayınlaşmasından sanki istifadə etdi. Nəticəni görəcəyik bir qədər sonra bu raundun nəticəsini. Və yenə də nəticə bütün hakimlərin yekdil rəyi ilə Xurşid Tocubayevin lehinədir. 19 hesab ilə 3 hakim, 3-ü də. Nəticəni Tocubayevin xeyrinə müəyyənləşdiriblər və 4-cü raund başlayır. Sanki Batalov, Viktor Batalov bir qədər fəallaşıb. Bu görüşdə Rusiya komandası niyyətində legioner boksçu yoxdur. Xaricdən olan boksçu yoxdur. Bütün boksçular Rusiyanı təmsil edir. Ümumiyyətlə, bunu təbii qarşılamaq olar. Çünki Rusiya nəhəng böyük bir ölkədir və boks ənənəsi olan dünyada ən güclü boks ölkələrindən biridir. Bu ölkədən nəinki güclü əvəzkar boksçular, peşəkar səviyyədə çox güclü boksçular çıxıb. Ona görə də hətta belə bir komandanın öz heyətində legioner boksçulara yer verməsi də sanki başa düşülən olmazdı. Tocubayev indi daha çox müdafiə olunur və imkan düşdükcə rəqibə doğru əks həmlələr edir. Nasıl olmuş ki, müəyyən qədər fiziki qüvvə sərf etdikdən sonra bir qədər sanki özünü daha çox yormamağa çalışır Xurşid Tocubayev. Əlbəttə, hələ qarşıda 5-ci raund da var. Ona görə də həmin raundda da fikirləşmək lazımdır. Tək bu raundla və digər raundlarla kifayətlənmək düzgün deyil. 5-ci raundda daha çətin olacaq. Çünki Batalov riskə gedib rəqib üzərinə hücuma keçə bilər və bunu nəzərə almalıdır Xurşid Tocubayev. Artıq son saniyələrdir. Boksçular yenə də klinç vəziyyətində düşdülər. Hakim onları ayırdı. Daha aktiv mübarizəyə səslədi. Raundun sonlarında yenidən fəallaşma müşahidə olunur və artıq işarə gəldi. Artıq bir raund qalıb. Bu görüşdə bir raund qalıb mübarizənin sonuna və yenə də ola bilsin ki, bəlkə də bu raundda bir qədər Batalovun da xeyrinə hakimlər qərarı çıxarda bilərlər. Ancaq gəlin tələsməyək və nəticəni gözləyək. Beləliklə, xeyr, yenə də üstünlük Xurşid Tocubayevin
xeyrinədir. Bu raundda da 19 hesabı ilə hər 3 hakim qələbəni Tocibayeva verdilər. Mənim elə gəlir ki, və ümumiyyətlə 5-ci raundun nəticəsi o qədər də önəmli olmayacaq. Çünki o raundda yalnız və yalnız knockout komandamızın üzvünün məğlub olmasına səbəb ola bilər. Çünki bundan əvvəlki raundlarda o öz xallarını qazanaraq, nəticə qazanaraq müəyyən xal ehtiyatı yığıb və gerək böyük bir üstünlüyü olsun ki, Batalov bu görüşü öz xeyrinə başa vursun. Bu da inandırıcı deyil. Batalov artıq 2 raundlardan bu görüşü uduzmuşdu. Görək sonuncu raundda Batalov hansı tədbirləri atacaq, özünü necə göstərəcək? Hücuma keçib, təbii ki, o daha çox fəaldır, bunu da gözləmək olardı. Bu görüşdən sonra 73 kg çəki dərəcəsində Jaba Xositaşvili ilə Qamzat Qazəliyev görüşəcəklər. Bugün komandamızda bir Özbəkistanlı, iki Gürcüstanlı boksçular mübarizə aparacaq. 3 legioner və 2 yerli boksçumuz rəqib qarşıda çıxıb, Rusiya komandasına qarşı çıxıb. Rusiya komandasında isə qeyd etdiyim ki, bir legioner yoxdur. Əlbəttə, WSB Ligasında Baku Fars komandası niyyətində əvvəlki illərdə milli komandamızın bir neçə üzvü misal üçün Jamal Amanov mübarizə aparıb. Milli komandamızın aparıcı üzvlərindən Məhəmməd Rəsul Məcidov, onsuz da dünya çempionu olmadan əvvəl də Baku Fars komandasının üzvü idi. Ancaq dünya çempionatında gümüş medal qazanan və Olimpiya oyunlarında gümüş medalın sahibi olan milli komandamızın digər aparıcı üzvü Teymur Məmmədovun da bu komandaya cəlb olunmasına çalışırdı Baku Fars komandasının rəhbərliyi. Ancaq Teymurun təmsil etdiyi rabitə klubu, eləcə də məşqçiləri, şəxsi məşqçi boksçumuzun hələ ki Baku Fars klubunda mübarizə aparılmasını məsləhət görmədilər və Teymur Məmmədovun Buk Amandaya cəlb olunması prosesi hələ ki gələcəyə qaldı. Gələcəkdə bilmək olmaz hələ ki Teymur Baku Fars komandasında bu komanda niyyətində döyüşməyə hazır olacaq yoxsa yox. Ancaq bu gün üçün hələ ki Teymur bu komandanın üzvü deyil. Ancaq mümkündür ki, əlbəttə milli komandamızın digər üzvləri kimi Teymur da gələcəkdə peşəkar bir boksçu kimi kariyerasını davam etdirsin. Həm əvəzkar arenada, həm də peşəkar səviyyədir. Bəlkə də WSB ligası, bəlkə də yeganə ligadır ki, məhz idmançıların həm əvəzkar, həm də peşəkar döyüşlərdə iştirak etməsini təmin edir. Bəlkə də boksçular bakım var, peşəkar döyüşlər keçirlər, ancaq bununla belə olimpiya oyunlarında iştirak edirlər. Beləliklə bu görüş başa çatdı. Xurşid Tocibayev ilə Viktor Batalovun görüşündə. İndi ümumi nəticəni, əlbəttə ki, mən yenə də şübhə etmirəm ki, yəqin ki, siz də şübhə etmirsiniz, hörmətli tamaşaçılar ki, qələbə məhz Baku Fars komandasının üzvünə qismət olacaq. Çünki əvvəlki raundlarda artıq o qalib gələrək öz üstünlüyünü möhkəmləndirmişdi. İndi sonuncu raundda məğlub olsa belə inandırıcı deyil ki, Batalov bu görüşü öz xeyrinə başa vursun. Çünki əvvəlki raundlardan da ciddi xal ehtiyatı var idi Xurşid Tocibayevin. Və hakimlərin qərarı indi elan olunacaq. Xurşid Tocibayev gözləndiyi kimi 49-46, 48-47 və 49-46 hər 3 hakim Baku Fars komandasının üzvünün xeyrinə qərar verib. Ümumi hesab artıq 2-0
Baku Faiz komandasının xeyrinədir. Bəli, komandamız artıq daha bir görüşdə qalib gəlsə, bu görüşün ümumilikdə qalibi olacaq. İki görüş artıq Baku Faiz komandasının xeyrinə başa çatıb. Girmaxanov və Tocibayev müvafiq olaraq rəqiblərinə üstün olublar. Və indi qısa musiqi fasiləsindən sonra, rəqqasların rəqslərindən sonra artıq üçüncü görüş başlayacaq. Alkışlarımızla Baku Faiz 2-0 hesabı ile ilerledi ve biz üçüncü görüşü alaydık. Ring hakemini sizlere takdim edirəm. Referi William Michael Gallagher, İrland. Alkışlarınız. Rusya komandasının bokuşusu 73 kilogram çekiliye kadar. Ringe devlet oğlu Gökünce Gamza Gazaliyev. Tonda. Gamzat Gazaliyev. Ve onun rəqibi Baku Faiz komandasının bokuşu. Üçüncü qələbəmizi gətirə biləcək bir bokuşu. Hazırsınız, sarı qələbət edirəm. Jama Xostaşvili. Belirik hörmətli tamaşaçılar, 73 kilogram çəki dərəcəsində görüşü başlamaq üzrədir. Bu çəki dərəcəsində Baku Faiz'in üzvü Jaba Xostaşviliyə son təlimatları, son tapşırıqları verir məşqçilər. Baku Faiz klubunun məşqçiləri və onun rəqibi Rusiya komandasında ən təcrübəli sima, ən təcrübəli boksçu bu görüş üçün Qamzat Qazəliyevdir. Reportajımızın əvvəlində də qeyd etmişdim. O 2005-ci ildə yenitmələr arasında Avropa çempionu adına layiq görülüb. 2010-cu ildə Rusiya çempionatının gümüş mükafatçısıdır və 2011-ci il neft ölkələrin dünya kubokunda gümüş medal qazanıb. Bu görüşün baş hakimi İrlandiyadandır. Onu ekranlarınızda görürsünüz. İrlandiya tanınmış bir boks ölkəsinin hakimi. Və hakimlər Ukrayna, İngiltərə və Polşadandır. Karakulov, Mikvasi və Mariusz Korni. Vaxtı olaraq bu görüşdə boksçuların hərəkətlərinə, boksçuların döyüşünə qiymət verəcəklər. Bir maralı faktı qeydim ki, bir qədər öncə Furşil Tocibayev Baku Faiz komandasının yeni üzvüdür. O yenicə komandamıza cəlb olunub və qalib gəldi. Baku Faiz ilk görüşünü keçirdi. İlk görüşündəcə rəqibinə
məğlubiyyət yaşatdı. Xurşid Tocibayev ümumiyyətlə ötən il WSB Ligasında mübarizə aparıb, ancaq başqa bir komandanın heyətində olub. Meksika Guerreros komandasında və Meksika Guerreros komandasında keçirdiyi 3 döyüşdən ikisində qalib gəlib Xurşid Tocibayev. Daha bir boksçumuz, yəni bu görüşdən sonra 85 kilogramda mübarizə aparacaq Iago Kiziria da Baku Fires'ın yeni üzvlərindəndir və o da Baku Fires'ın heyətində debüt edəcək. Bu mövsüm ilk görüşünü keçirəcək, rəqibi isə Aleksandr Xotsyantsevdir. Beləliklə 73 kilogram çəki dərəcəsində artıq görüş başladı. Fəal başlayıb görüş. Təbii ki, çətin olacaq. Jabaya çətin olacaq. Jaba Xostiyaşvilliyə, çünki rəqib təcrübəli bir boksçudur. Görürsünüz ki, onun fiziki göstəriciləri də yaxşıdır. İstər bədənin əzələ quruluşu, istərsə də boyu və digər fiziki göstəriciləri. Həm də ki, təcrübə heç də az rol oynamır. Hər hansı bir idman dövründə olduğu kimi boksda da və hələ ki, bərabər səviyyədə bir görüş gedir. Ancaq Qamzat Qazəliyev əlbəttə ki, bu görüşün favoritidir. Qeyd edək ki, Qamzat Qazəliyev də bugün Rusiya komandası niyyətində debüt edir, ilk görüşünü keçirdir. Yəni, bu fakt da çox maraqlıdır və bir qədər əvvəl Xurşid Tocibayevə məğlub olan Viktor Batalov da Rusiya komandasında debüt edən boksçulardan biridir və çox maraqlıdır ki, həmin görüşdə iki debüt edən boksçu, hər iki rəqib WSB Ligasında bu mövsüm ilk görüşlərini keçirirdilər. Argentina Condors komandası ilə görüşdən öncə Baku Fires komandası Bakıda Polşanın Poland Hossars komandasını qəbul etmişdi və həmin görüşdə də Baku Fires komandası qalib gəlmişdi və Poland Hossars komandası ilə qarşılaşmada da komandamızda bir yeni boxçu Üzeypat İsmailov ən ağır çəkidə 91 kilogramdan ağır çəki dərəcəsində debüt etmişdi. Bir qədər öncə mən Teymur Məmmədovun Baku Fires komandasına cəlb olunması məsələsinə toxundum və Teymur Məmmədovun Baku Fires komandasına cəlb olunması ilə bağlı konkret olaraq bu komandanın menedjeri, baş menedjeri, Baku Fires'in baş menedjeri Rizvan Gənciyev də buna münasibət bildirmişdi və qeyd etmişdi ki, biz çox idmançıları, bir sıra boksçular var ki, onu heyətimizə cəlb etmək istəyirik. Konkret olaraq yanvarın ortalarında əvvəllərində keçirilən Azərbaycan çempionatından sonra da həmin çempionata fərqlənən bəzi boksçuları heyətə cəlb etmək istəyirdik. Ancaq onlardan bəzilərinin komandamızı görmək istəsək də bu alınmır. Söhbətimizi kəsərək bildirim ki, ilk raundda Jaba Xostiyaşvili rəqibindən üstündür. Bəli, rəqibindən hələ ki öndədir. Bütün hakimlər onun üstünlüyünü qeydə alıblar. Bəli, İzvan Gəciyevin sözlərinə görə, misal üçün, Olimpiya oyunlarının mükafatçısı Teymur Məmmədovla mövsümün əvvəlində hələ bu barədə razılıq əldə olunmuşdu. Ancaq sonda onun üzvü olduğu rabitə klubu Teymur Məmmədovun Baku Fires komandasında iştirakına icazə vermədi. Amma eyni zamanda İzvan Gəciyev bildirib ki, Rusiyada misal üçün hər şey fərqlidir. Yəni onlar, yəni bugünkü rəqibimizin təmsil etdiyi ölkə bu yarışa gələcək
boksçuların daha yaxşı yetişmesi için bir məkan kimi baxırlar və hətta bu görüşlərə bir nömrəli boksçularını buraxırlar ki, onlar daha da təkmilləşsinlər. Çünki qarşıdakı illərdə həvəskar boksda bilirsiniz ki, yeniliklər baş verəcək. Bu haqda artıq AIBA'da Beynəlxalq Boks Federasiyasında kifayət qədər müzakirələr aparılıb və ola bilsin ki, həvəskar boksa da bir sıra peşəkar qaydalar gətiriləcək. Əsas qayda isə məhz ondan ibarətdir ki, əvəzkar boksda da dəbilqələr götürüləcək. Artıq idmançılar dəbilqəsiz mübarizə aparacaqlar. Və yeni xalt sistemi tətbiq olunacaq. Baku Farsın baş meneceri bu komanda ilə bağlı, yəni bu ilki mövsümlə bağlı bəzi yeniliklərə də aydınlığı gətirib. Konkret o bildirib ki, bəzi görüşləri Azərbaycanın regionlarında da keçirmək olar. Konkret olaraq o bildirir ki, bizə rayon rəhbərliyindən dəvət olsa, regionlardan dəvət olsa, bu barədə düşünməyə dəyər. Çox yaxşı ideyadır və əlbəttə ki, tək Rizvan Gəncəyev deyil. Mənim də fikrim belədir ki, ümumilikdə də mütəxəssislərin fikri belədir ki, belə peşəkar səviyyədə boks görüşlərinin Azərbaycanın misal üçün bölgələrində, digər şəhərlərində misal üçün Gəncədə, Sumqayıtda, hətta Naxçıvanda və digər şəhərlərimizdə, yəni böyük şəhərlərimizdə keçirilməsi həmin bölgələrdə boksun inkişafına böyük təkan verər. Ola bilsin ki, bu mövsüm Baku Fire sansı görüşü hər hansı bir digər şəhərimizdə də keçirə bilər. İkinci raundda artıq son 45 saniyə. Jaba Xoşetaşvili yenə fəal olaraq hücumdadır. Mən ümumiyyətlə Qamzat Qazəliyevi Məhəmməd Rəsul Məcidova çox bənzədirəm. Onun xarici görünüşcə, yəqin ki, artıq bizi izləyən tamaşaçılar da bunu hiss ediblər. Bir qədər zahiri görünüşcə o Məhəmməd Rəsul Məcidova çox bənziyir. Əlbəttə ki, bu iki boksçunu müqayisə etmək düzgündür. Birinci fərqli çəki dərəcələr, ikincisi ki, onların titulları və səviyyəsi də fərqlidir. İkinci raunddan sonra xalq fərqi necədir? Bir qədər sonra bu xüsusi elektron tabloda bizə nümayiş olunacaq elektron titrlarda. Hələ ki, biz bu raundun maraqlı anlarını izləyirik. Həm Qamzat Qazəliyev, həm də Jaba Xoşetaşvili müəyyən məqamlarda, müəyyən anlarda çox fəal idilər. Onların dəqiq zərbələrini şahid olmuşu. Konkret bax, bu vəziyyətdə Jaba Xoşetaşvili bir neçə dəqiq zərbə endirdi rəqibinə və bu raundda tam olaraq Xoşetaşvilinin xeyrinə başa çatır. Ümumi hesab 20-18, hələ ki, boksçumuzun xeyrinədir və inanırıq ki, o sonrakı raundlarda da belə fəallıq nümayiş etdirəcək və xal fərqində yenə rəqibindən daha öndə olacaq. Beləliklə, İrlandiyalı hakimin işarəsi gəldi və Jaba Xoşetaşvili ilə Qamzat Qazəliyev arasında görüşün üçüncü raundu başlayır. Bu günkü qarşılaşmada bu üçüncü görüşdür, 73 kiloqram çəki dərəcəsində və bu görüşdə artıq qalib gəlsə, Jaba Xoşetaşvili Baku Fires komandası WSB Ligasında bu mövsüm ən yaxşı nəticə göstərən komandalardan biri olacaq. 100% nəticə göstərəcək qrupda bütün rəqiblərini məğlub edən komandalardan biri olacaq. Bunun üçün bu görüşdə Jaba Xoşetaşvilinin qalib gəlməsi lazımdır. Xoşetaşvili Qamzat Qazəliyev ilə birlikdə yenə fəallığı nümayiş etdirir hər iki rəqibdən. Biz indi fəal hərəkətlərin, fəal döyüşün şahidi olduq. Qazəliyev təbii ki, o da çox fəallaşıb. Bəlkə də hiss edir ki, hazırda o məğlub durumdadır. Düzdür, o
boksçular xal fərqi haqqında heç bir məlumata sahib deyillər. Bu barədə heç azarkeşlərə də heç bir məlumat verilmir və yalnız və yalnız siz, hörmətli tamaşaçılar, siz ümumi hesab haqqında məlumat alırsınız. Zalda döyüşləri izləyən nə tamaşaçılar, nə rəsmilər, nə də ki idmançılar konkret dəqiq hesab haqqında məlumatlı deyirlər. Bu barədə heç bir məlumat almırlar. Yalnız sonda boksçulardan hər hansı birinin qələbəsi elan olunarkən onlar bu barədə məlumatı eşidirlər. İndi Jaba Xustaşvili diqqətli olmalıdır. Əlbəttə rəqibin üzərində gedir. Bu yaxşıdır. Hücum etməyə çalışır. Onun gözünü qorxutmağa, daim onu təzik içərisində saxlamağa çalışır. İndi Qamzat Qazəliyev hakim xəbərdarlıq etdi. Ancaq bununla belə Jaba Xustaşvili artıq 3-cü raunddur. Yəni müdafiəni də belə boş buraxmamalıdır. Yəni müdafiə olunmağı bacarmalıdır. Hücum edərkən rəqibin də əks hücumlarını nəzərə almalıdır. Yenə Jaba rəqibi ringin küncünə doğru sıxışdırdı. Hətta belə vəziyyətlərdə daha da fəallaşıb rəqibi nokdaun vəziyyətinə salmaq olar. Yenə ardıcıl sağ və sol əllərlə çevik hərəkətlər. Hər iki rəqibin bir-birinə zərbə vurması və beləliklə 3-cü raundda başa çatdı. Ola bilsin ki, bu raundda bir qədər Qamzat Qazəliyevin fəallığını hakimlər nəzərə ala bilərlər. Əlbəttə, bu bir ehtimaldır ilk növbədə. Hər şeyi hakimlərin verəcəyi qərar həll edir. Biz sən maraqlanları izləyirik Qazəliyevin. Təbii ki, dəqiq zərbələri var. Özü də bir neçə epizodda o Jabanı əks hücumda çox yaxşı yaxaladı. Bu isə Xustaşvilinin hücuma keçdiyi andı. Rəqibindən də zərbələr yiyir, özü də dəqiq zərbələr vurur. Yəni, bəlkə də bərabərlik də qeydə alına bilər belə zərbələrin sayına görə. Bir referi, bir hakim rəqibin xeyrinə qərar çıxarıb. İki hakim isə yenə də Xustaşvilinin rəqibindən daha yaxşı döyüşdüyünü hesab edib. Yavaş-yavaş Xustaşvili də bu qarşılaşmada qələbəyə doğru inamla adımlayır. Dördüncü raund başladı. Bu görüşdən sonra 85 kg çəki dərəcəsində Iago Kiziria və Aleksandr Xatsyantsev arasında görüş olacaq. Daha bir Gürcüstanlı əsrli boksçumuzun Baku Fars komandasında debüt etməsi gözlənilir. Qamzat Qazəliyev indi dəqiq zərbə ilə yadda qaldı. Baxmayaraq ki, yenə də hücumda olan tərəf Jaba Xustaşvilidir. Bu boksçularında yorğunluğu hiss olunmaqdadır. Onlar tez-tez klinç vəziyyətinə düşürlər, bir-birlərinə sarılırlar və bu, və görürsünüz, İrlandiyalı hakim başqa hakimlərdən də fərqlənir. O dərhal, əvvəlki görüşlərin hakimləri əgər müəyyən qədər boksçuların klinç vəziyyətində olmalarına imkan verirdilərsə, bu hakim çox sərtdir və bir an olsun belə boksçuların belə vəziyyətdə mübarizə aparmasına imkan vermir. Yəni, sanki fikir verin, sanki dincəlir hətta belə vəziyyətdə Qamzat Qazəliyevin
bir qədər öncəki hərəkətinə fikir verdim. Sanki o dincəlirdi. Bir qədər nəfəs dərməyə, fiziki gücünü toplamağa çalışırdı. Klinç vəziyyətindəykən. 4-cü raundun başlatmasına 50 saniyə qalıb. Çox belə hərəkətlərlə, yəni əllərini açıq saxlamaqla boksçular onu göstərməyə çalışırlar ki, onlar yəni klinç vəziyyətini yaradıl klinç vəziyyətinin baş verməsində günahkar deyillər və onlar bunun tərəfdarı deyillər. Və bunu hakimə göstərməyə çalışırlar. Hakim isə bütün bu hərəkətlərə fikir vermədən boksçuları bu vəziyyətdən çıxarmağa çalışır. Caba Xosetaşvili yerdə qaldı. Xeyr, bu knockdown deyil, knockdown deyil. Bir qədər bəlkə də fikirlər açılana bilər. Sadəcə olaraq müvazinətini itirib Xosetaşvili yerə yıxılmışdı. Düz də ola bilsin, indi rəqibinə nisbətən daha çox yorulub Gürcüstanlı boksçu. Ancaq əlbəttə ki, bir qədər də qüvvələrini sonuncu raundda saxlamalıdır. Sonuncu raundda isə ona daha çətin olacaq. Beləliklə, bu raundda yekunlaşdı. Bir daha xatladım ki, bu görüşdə artıq Baku Fireson üzvü qalib gəlsə, artıq bu görüşün də taliyi məlum olacaq. 3-0 hesabı, sona 2 görüş qalmış. Tam olaraq Baku Fireson komandasının xeyrinə olacaq. Və o bu görüşü ən azı 3-2 hesabı ilə başa vuraraq qalib gələcək. Bəli, arxadan zərbə vurmaq olmaz. Gördük ki, Qamzat Qazəliyev bu epizodda düzgün hərəkət qaydalar çərçivəsində hərəkət etməmişdi. Və hesab. Bəli, bu raundda tam olaraq hakimlər digər rəqibin, yəni Qamzat Qazəliyevin üstünlüyünü qeydə aldılar. Hər üç hakimin üçü də 19 hesabı ilə Rusiyalı boksçunun qələbəsini qeydə almışdı. Və 5-ci raund, ümidi varıq ki, bu raundda Xusisəşvili fəal olacaq. Çünki bu raundda məğlub olmaz, əks halda Qamzat Qazəliyev bu qarşılaşmada qalib gələ bilər. Əlbəttə, Rusiyalı boksçu qalib gəlsə, intriqa bir qədər də artacaq. Sonuncu görüşlərə qədər davam edəcək. Xosetaşvili hücuma keçir. Xosetaşvili Qazəliyev öz gücünü qoruyaraq döyüşür. Bəli, bu da çox böyük bir amildir boksda. Yəni, çox çeviklik etməyərək, çox qüvvə sərf etməyərək, sakitcə müdafiə olunaraq əks zərbələrlə rəqibin üzərinə getməyi qərarı alıb. Qazəliyev xüsusilə də 5-ci raundda bəlkə də bu çox vacibdir. Çünki artıq boksçular istər-istəməz ilk 4 raunddan sonra yorulublar. Hücuma keçdi Caba Xosetaşvili. Bəli, bəli, qoruyucu vasitə düşdü onun ağzından və hakim indi bu çatışmazlığı aradan qaldırmaq üçün görüşdə fasilə verdi. 1 dəqiqə 38 saniyə ələ qalıb və Qamzat Qazəliyev də görürsünüz ki, o da təngi nəfəsdir. Görüş davam etdiriləcək. Təbii ki, artıq dəqiqələr irəliyir. Bir qədər daha diqqətli olmaq vacibdir. Boksçular da bəlkə də bu amili nəzərə alaraq bir qədər tempi azaltdılar. Zərbədən indi məharətlə yayındı Qazəliyev. Xosetaşvili qorxmur, çəkinmir ən azı rəqibinin üzərinə doğru getməyə və daim onu biz daha çox hücumda görürük. Yenə ardıcıl qarşılıqlı zərbələr. Hədəfə dəyəni də var, dəyməyəni də var.
test-test pauzalar, fasileler. Tabii ki bu 5. raundda müşahede olunması bir məqamdır. Çünkü boksçuların tabii ki fiziki qüvvələri bədən rəqibindən qaçır. Qaçmaq demək olmaz buna. Yəni o ringdə sanki hərəkət edir. Sırf müəyyən zərbələrdən yayınmağa cəhd göstərirdi. 8 saniyə. Ola bilər ki, bir qədər fəallığa görə yenə rəqibə üstünlük versinlər hakimlər. Və hər iki boksçu öz qələbəsinə inanır bu görüşdə. Görə indi hakimlər hansı qərarı qəbul edir. Sözün düzü doğrudan da son 2 raunddakı mübarizəyə görə çətinlik çəkir hansı boksçunun daha yaxşı xal alacağına və kimin qalib gələcəyi doğrudan da hamı üçün çox maraqlıdır. Gəlin tələsməyək və hakimlərin verəcəyi nəticəni gözləyək. Əgər Jaba Postaşqı ilə qalib gələrsə, Baku Fires demək bu görüşü artıq qələbə ilə başa vuracaq. Son iki görüşün nəticəsindən asılı olmayaraq. Əksi baş verərsə, Qamzat Qazəliyev qalib gələrsə, intriqa digər görüşlərə qədər, son görüşə qədər saxlanılacaq. Boksçuların ringin mərkəzinə doğru gəlmələrini gözləyir hamı. Jaba Xustaşvili gəlib, Qamzat Qazəliyevi gözləyirdi hakimlər. O da gəldi ringin mərkəzinə. Jaba Xustaşvili, bəli. Qamzat Qazəliyev hakimlərin qərarı ilə elə mimikadan, öz mimikasından, sifət çizgilərindən göstərdi ki, razı deyil. Ancaq sonuncu raundda fikir verib bir hakim Jaba Xustaşvilinin xeyrinə qərar çıxarıb. Bəlkə də elə bu qərar Xustaşvilinin sonunda görüşü qalib başa vurmasına, qələbə qazanmasına şərait yaratdı. Və ümumilikdə 48-47 hesabı ilə qalib gəldi. Hər üç hakimin yektir fikrinə əsasən, beləliklə Baku Fires artıq bu görüşü öz xeyrinə başa vurdu. Son üç görüşün nəticəsindən asılı olmayaraq. Biz təkrarları izləyirik, qısa fasilə olacaq. Yenə cazibədar rəqqasələrin, qızların rəqsi və daha sonra 4-cü görüş başlayacaq. Alkışlarınız hem boksçularımıza hem de rəqsilən xanımlara. Mən daha gür alkış gözlüyordum ama... Teşekkürler. Hesap 3-0. İstediğimiz kimi gelir her şey. Ama Bakıda mübarizə aparırıq. İsteyimiz nedir? Bəli, quru hesablı qələbə. Elə isə mən 4-cü görüşün boksçularına təqdimatdan əvvəl istəyirəm ring hakimini təqdim edeyim, referi Mikola Karakulov, Ukrayna, Ukrayn. Ringə dəvət olunur Rusiya milli komandasının boksçusu, 85 kilogramda, Aleksandr Potentsev. Alexander
Hotsantsev. Alkışlarınız. Ve onun rakibi, eminim ki bu boksçu daha güçlü alkışlarla karşılayacaksınız. Baku Fires komandasının temsilcisi Iago Kisilia. Karşıda bizi birbirinden maralı iki görüş gözlüğü artık nispeten ağır çekilerek geçtik. 85 ve ahırda olacak süper ağır çeki. 3-0'dı. Çok vacipli bu görüş. Bir daha geldim ki Baku Fires öz grubunda liderdi. Playoff'a çıkmaya çok yakınız. İnşallah növbəti həftədə də şənbə günü saat 19'da Sərhədçi Olimpiya İdman Mərkəzində sizləri burada gözləyəcək. Baku Fires növbəti rəqibini yenidən doğma divarlar arasında qəbul edəcək sizlərin qarşısında. Beləliklə 3-0 Baku Fires bu görüşdə irəlidədir və 85 kilogram çəki dərəcəsində görüş başlamaq üzrədir. Mikola Karakulov, Ukraynalı referi bu görüşün ring hakimi olacaq. Topçuların hərəkətləri nə isə İngiltərəli Miki Bassi, Polşalı Mariusz Korni və İrlandiyadan Mikael William Gallagher qiymət verəcəklər kənar hakimlər. İlk raundun başlaması haqqında işarə gəlir. Və iştirakçılar 85 kiloqramda, bir daha xatladım ki, Baku Fires'in heyətində bu mövsüm debüt edən boksçu. O da Gürcüstandandı, Iago Kiziria. Rəqib isə Rusiyalı Aleksandr Xatsyantsevdir. Aleksandr Xatsyantsev və Iago Kiziria. 85 kiloqramda ringin mərkəzində dərdilər ki, boksçunu 3-0 Baku Fires xeyrinədir və 4-cü görüşü başlayalım. Rusiya komandasından Viktor Batalov, Qamzat Qazəliyev ilk görüşlərini keçirdilər. Xotsyantsev isə artıq Rusiya komandasında bir neçə görüş keçirib. Əlbəttə, ən çox maraq kəsb edən görüş bu görüşdən sonraki qarşılaşmadır. Dünya çempionumuz, olimpiya mükafatçımız Məhəmməd Rəsul Məcidovun rəqibi Vitali Kuduxov olacaq. Ağ əlcəklə və xüsusi formaları var, bilirsiniz ki, üzərində Gilan sözü yazılıb. Komandanın əsas sponsoru, Baku Fires komandasının əsas sponsoru Gilan Holdingdir və arxa şortun arxa tərəfində də onların öz adları yazılıb, boksçuların öz adları yazılıb və ağ əlcəkdə mübarizə aparan boksçu Baku Fires komandasının üzvü Iago Kiziriyadır. Qara əlcəkdə isə Aleksandr Xotsyantsev mübarizə aparır. 3-0 Baku Fires qalib gəldi. Bu dəqiqdir. Ancaq yenə də qeyd etdiyim kimi, reqlamentə görə digər görüşlər də keçirilməlidir. Düzdür, hər hansı bir boksçu imtina edə bilər. Ringə çıxmaqdan imtina edə bilər, zədə səbəbindən və yaxud da başqa amillərdən. Ancaq qanunla, reqlamentə görə bu görüşlər də hesabdan asılı olmayaraq keçirilməlidir. İndi bu mübarizədə Rusiya komandası bu görüşdə ilk qələbəsini qazana biləcəkmi? Hələ ki, Xotsyantsevin biz fəal hərəkətlərini müşahidə edirik. Boyca rəqibindən bir qədər üstündür. Daha uzun əllərə malikdir və bu, ona bu qarşılaşmada kömək edə bilər.
Bəli, Xotsyantsevdən ardıcıl bir neçə zərbə izləyirik. Hələ ki, ilk raundda onun daha çox fəallığı müşahidə olunur. Və iki round bitdi, iki round başa çatdı. Musiqi sədaları, biz musiqi sədaları müşahidi ilə ilk roundun maraqlı anlarını təkrar epizodlarla izləyirik. Və hakimlərin qərarlarını gözləyirik birinci roundla bağlı. Diego Kiziliya və Aleksandr Xotsyantsev. Bəli, iki raundda Xotsyantsev qalib gəlir. Üç hakimin üçü də onun xeyrinə qərar çıxardı. Əslində bu gözlənilərdir, çünki Xotsyantsevin zərbələri doğrudan da rəqiblə müqayisədə, Kiziliya ilə müqayisədə daha dəqiq idi və olub ki, bir qədər təcrübə və WSB liqasında daha çox görüşün keçirilməsi Kufars niyyətində debüt edən Yaga Kizirionun əleyhinə oldu rəqib boksçunun belə təcrübəyə malik olması və indi görək növbəti raundlarda hələ ki, ilk raundlardır və adətən bu görüşdə də belə bir tendensiya var ki, ilk raundlardan artıq qalib gələn boksçular sonradan görüşü də öz xeyirlərinə başa vurublar. Bu görüşdə ilk raundlardan Xotsyantsev üstün oldu və indi görək bu tendensiya yenə də davam edəcəkmi? Əlbəttə, WSB liqası boks aləmində yeni bir liqadır, yeni bir peşəkar boks liqasıdır. Digər peşəkar boks yarışlarından fərqi odur ki, burada hər hansı bir görüşlə bağlı konkret hər hansı bir görüşə mükafat məbləği qoyulmur. Yəni, peşəkar boksda bilirsiniz ki, tərəflər, hər iki tərəf qələbə və yaxud da məğlubiyyətə baxmayaraq, yəni, şübhəsiz ki, boksların nüfuzundan, promotorların nüfuzundan, boks döyüşünü təşkil edən şirkətlərin nüfuzundan və ən əsası da seriyaların, yəni boks serial, peşəkar boks serialların nüfuzundan asılı olaraq orada pul mükafatları qoyulur və hər nə qədər məşhur boksçular çoxdursa, məşhur boksçular çıxış edirsə, onların iştirakı ilə keçirilən görüşlərdə mükafat da daha çox olur. Və bu baxımdan orada həm qalib gələn, həm məğlub olan boksçu böyük məbləğdə, hətta bəzən elə olur ki, bu məbləğlər arasında elə də böyük fərq olmur. Böyük məbləğdə qonorar əldə edilir, böyük məbləğdə pul mükafatı əldə edilir. Burada isə hər bir görüşlə bağlı qoyulmuş bir ümumi mükafat yoxdur. Burada hər bir komanda öz boksçularını, öz sponsorları tərəfindən mükafatlandırır. AYB tərəfindən hər hansı bir mükafat qoyulmuyor bu görüşlərə. Və üstəlik də burada əsas məqam məhz olimpi oyunları ilə bağlıdır. Yəni, olimpiada ilində WSB yarışları olimpi oyunlarına lisenziya verən bir yarışlardan olur. Çünki indi Xotsyantsev, bir qədər haşiyə çıxıb, Xotsyantsev çox fəaldır və onun zərbələri çox təhlükəli olur. Hətta bəzən elə sərt zərbə vurur ki, bir qədər bu qorxudur. Boks həvəskarlarına, mən əminəm ki, tamaşaçılara da sanki hər zaman elə fikirləşmək olar ki, onun hər hansı bir zərbəsindən sonra Yoga Kiziria indi knockdown-a və yaxud da nakat vəziyyətində də düşə bilər.
Bəli, bu raundda da, bu raundda da Xatyantsev öndədir. Və bu gedişlə Rusiyalı boksçu bu görüşü öz xeyrinə başa vuracaq. Düzdür, hələ 3-cü raund başlamaq üzrədir. Ancaq hər halda belə mübarizə. Açıların 3-cü raunda qədər ki inkişafı Yago Giziyev üçün heç də yaxşı heç nə vəd etmir. Giziyev fəallaşdı 3-cü raundda və yenə rəqibin üzərinə doğru geridi. Görəndi Xatyantsev necə müdafiə olunacaq və Kiziriyanın bu fəallığı hansı nəticəni verəcək. Rəqibi ringin kənarına doğru sıxışdırıb Kiziriyə. Bəli, WSB liqası Olimpiya ilində keçirilərkən burada şəxsi yarışlarda lisensiya verir. Yəni, hər bir komanda final mərhələsinə öz boksçularını çıxara bilərsə, bu zaman şəxsi yarışlarda onların lisensiya qazanmaq imkanları çox yüksəkdir. Və Azərbaycandan da bilirsiniz ki, Baku Fars komandasının bir üzvü Sultan Mikicinov artıq London Olimpiadasında məhz WSB liqasından vəsiqə qazanmışdı. Düzdür, bu birbaşa bir vəsiqə olmamışdı. Yəni, Ukraynalı boksçunun London Olimpiadasına aparılmaması, sonda məhz boksçumuzun Sultan Mikicinovun yarışlara yollanmasına bir növ yol açdı. Əlbəttə, elə bir komanda ola bilər ki, onun 5 üzvünün 5-i də şəxsi yarışlarda London Olimpiadasına vəsiqə qazana bilər. Yəni, bu əlavə əlbəttə ki, boksçu deməkdir, olimpiyadada əlavə idmançı deməkdir. Və komanda yarışlarında isə orada da final olur, orada isə müəyyən pul mükafatı təbii ki var, müəyyən mükafat var. Ancaq bu, əlbəttə ki, peşəkar boks, digər peşəkar boks döyüşləri ilə müqayisədə o qədər də çox deyil. Və Zava Xistaşvili bu raundda çox fəallaşıb, onun dəfələrlə özü düzünə çəpəki vurduğu dəqiq zərbələrin şahidi olmuşuq. O bir qədər rəqibin fiziki cəhətdən yorulmasından istifadə etməyə çalışır. Və Xistaşvili yenidən fəallaşdı. Üçüncü raund tam olaraq boksçumuzun üstünlüyü şəraitində keçir və əlbəttə ki, hakimlərdən hər hansı biri ola bilsin ki, üçü də boksçumuzun xeyrinə qərar çıxarsa mən heç də təəccüblənmərəm. Xistaşvili də düzdür yorulub, ancaq bu raundda rəqiblə müqayisədə daha fəaldır. Bu əlbəttə şübhəsizdir, buna heç kim şübhə ilə yanaşa bilməz. Və yenə də görürsünüz ki, rəqib hər nə qədər müdafiə olunsa da ardıcıl zərbələr var Xistaşvilidən. Xatyantsev də fəallaşdı, ancaq Xistaşvili müdafiə olunur. Son 10 saniyə başlayır 3-cü raundda. Xatyantsev yenidən fəallaşır. Və artıq 3-cü raund yekunlaşdı. Bəli, yekunlaşır 3-cü raund. Belə hakimlərin bu raund barədə qərarı necə olacaq? Bəli, gözləmək olardı bu nəticəni. Gözləmək olardı. Üçüncü raund Iago Kiziryanın xeyrinə başa çatdı. Baku Fires komandasının üzvü bütün hakimlər, üç hakimin üçü də boksçumuzun xeyrinə qərar verib. Dördüncü raund başlayır bu və beşinci raundlarda boksçumuzun fəal olması çox vacibdir. İstifadə edə bilər, rəqib fiziki cəhətdən bir qədər yorulub və onun yorğunluğundan istifadə etməlidir Iago Kiziryan. Uğurlar olsun və dördüncü raund başladı. Artıq bir görüş qalır. Bu görüşdən sonra sonuncu görüş keçiriləcək. Ən ağır çəkidə, super çəkidə, super ağır çəkidə Məhəmməd Rəsul Məcidovla Vitali Kuduxov arasında görüş olacaq.
Mehmet Rasul Məcidov. Bir qədər öncə başa çatan Azərbaycan çempionatında iştirak etməmişdi. Bakufayz komandasının düzdür, digər üzvləri var idi çempionatımızda. Onlardan misal üçün Sultan Mikicinovun rəqibi nokautla məğlub etdiyini yəqin ki, boks həvəskarları hələ yaxşı xatırlayırlar. Azərbaycan çempionatında ümumiyyətlə çox maraqlı finallar oldu. Bəzi təcrübəli boksçuların, misal üçün Olimpiya oyunlarının iştirakçısı Vətən Hüseynlinin məğlubiyyəti qeyd olunmalıdır. Digər maraqlı görüşlərdə oldu. Teymur Məmmədovun da çətinliklə Azərbaycan çempionatında qalib gəldiyini qeyd etməliyik. Və əlbəttə Məhəmməd Rəsul Məcudovun onsuz da Azərbaycanda rəqibi yoxdur bu çəki dərəcəsində. Və onun ümumiyyətlə Azərbaycan çempionatında iştirakı da o qədər də vacib deyildi. Misal üçün, ağır çəkilərdə bir ki, ümumiyyətlə Azərbaycanda bir qədər Azərbaycan boksunda problemlər var. Çünki bu çəki dərəcəsində idmançıların sayı o qədər çox deyil. Və misal üçün, Teymur Məmmədov, o da əşək son görüşündə bir qədər çətinliklə üzləşdi, ancaq onun finala qədər döyüşmədən gəlib çıxdığını da qeyd etməliyik Azərbaycan çempionatında baş vermişdi. Yaqa Kiziriya yenə fəaldır, yenə rəqibin fiziki yorğunluğundan istifadə etməyə çalışır. Sonu Kotsiyancev ilk raundlarda döyüşdü, ancaq sonuncu raundlarda və indi mənə gəlir ki, artıq Kotsiyancev görüşü davam etdirə bilməyəcək. Bəli, bəli, görüşü davam etdirə bilməyəcək. Beləliklə, knockdown, knockdown. Artıq, bəli, görüş dayandırılacaq. Əhsən Kiziriya, ancaq xeyir. Hələ ki, mənə gəlir ki, indi istifadə edə bilər. Bəli, döyüşmür, döyüşmür, Xaçyansa fikir verin, döyüşmür. Tam taqətdən düşüb və beləliklə ikinci knockdown, ikinci knockdown. Xaçyansa döyüşmür, çox yorulub. Çox vacib məqamdır. Mənə elə gəlir ki, indi saniyələr bəlkə də onun lehini işləyir və bildirdi ki, və round başa çatdı. Round başa çatdı. Görüş başa çatdı ümidlə. Görüş başa çatdı. Əhsən Kiziriya ruhdan düşmədi. İlk iki roundda məğlub olmuşdu. Ancaq fiziki hazırlığı rəqibdən daha yaxşı vəziyyətdə idi Gürcüstanlı boksçunun, komandamızın Gürcüstanlı üzvünün və o 4-cü raundda artıq görüşü öz xeyrinə başa vurdu. Rəqib artıq görüşü davam etdirə bilmədi. Bunu texniki qələbə, nokaut necə istəyirsiniz adlandırın. Boksçuda isə bu görüşü sona qədər çatdıra bilməmə, yəni görüşü sona qədər davam etdirə bilməmə adlanır. Və beləliklə tam üstünlüklə vaxtından əvvəl qələbə İago Kiziriya. Bu görüşü öz xeyrinə başa vurdu. 4-cü raundda artıq görüş dayandırıldı. Beləliklə 4-0 Baku Fires artıq rəqibi məğlub edir. Bəlkə də çoxlar üçün belə bir hesab gözlənilməz sayıla bilərdi. Heç də inandırıcı deyil ki, Məhəmməd Rəsul Məcidov məğlub olsun. O da məğlub olmayacaq, o da qalib gələcək çünki komandamızın niyyətində liderdir, komandamızın əsas üzvüdür, Baku Fires komandasının əsas üzvüdür və İago Kiziriya məhz bu hərəkətləri ilə belə hərəkətləri ilə tamaşaçılara da, boks həvəskarlarına da öz minnətdarlığını bildirdi. Çünki bugün də həmişə olduğu kimi Sərhədçi Olimp İdman Mərkəzində kifayət qədər azarkeş toplaşıb və onlar boksçularımızın mübarizəsini maraqla izləyirlər. Eləcə də ekran qarşısında əyləşən tamaşaçılarımız, ekran qarşısındakı boks həvəskarları da İdman Azərbaycan telekanalından canlı yayımı izləyirlər və onlar da İago Kiziriyanın möhtəşəm qələbəsinin, mükəmməl döyüşünün şahidi oldular. 4-0 mükəmməl bir görüşdür Baku Fires üçün və indi Baku Fires komandasının əsas üzvü ölkəmizin ən güclü boksçularından biri Məhəmməd Rəsul Məcidov ringə çıxacaq. Onun rəqibi Vitali Kuduxovdur. 91 kilogram ağır çəkidə bir-birlərə tanış olan köhrə tanışlar yenidən ringdə qarşılaşacaq. İki titullu boksçu belə ilə mən istəyirəm ilk olan ring hakimi təqdim edeyim. Referee William Michael Gallagher, İrland, İrlandiya, alıcılarınız. Və ringə dəvət olunur
defalarla Rusya Şampiyonatı'nın mükafatçısı, bir set turnilerin galibi Vitali Kudukov. Alkışlarınızla Ersekli Rusya bakışı Vitali Kudukov. 4-0 hesabıyla Baku Faiz ilerledi. Artık demiyorlar ki gelebeni temin etmişim. Daha ne istiyorsunuz? 5-0 istiyorsunuz, ben bilirim. Ve ben istiyorum sizlere bakarak, görüm doğrudan da siz layıklı olarak idmançımızı iki kat azimle karşılayabileceksiniz mi? Evvelki desteğe göre sizlere teşekkür. Ama bu hususi bir bakışımızdı. Ve her gün ringe çıkmıyor Bakı'da. Rica edeceğim sizlerden gör algış gelsin. 91 kilogramın ağır çekide. Londra Olimpiyatları mükemmelçisi. Dünya şampiyonu. Bir yerde. Mehmet Esul Becido. Mehmet Esul Becido. Şimdi benim Mehmet Rasul Məcidov'da beğendiğim esas cəhət, mənə gəlir ki, boks həvəskarlarının da, tamaşaçıların da beğendiği esas cəhət bu boksçunun həddindən artıq təvəzzükar olmasıdır. Bəlkə də utancaq olmasıdır. Çünki çox sadədir və onun fikir versin, digər boksçularımız əgər müəyyən qədər ringə gələndə əl qol hərəkətləri ilə edirdilərsə, müəyyən rəqibə psixoloji cəhətdən bəlkə də təsir etməyə çalışırdılarsa, Mehmet Resul Məcidovda heç bu da yoxdur. Onun simasında, onun mimikasında sadəcə bir döyüşçü simvolu var. Döyüşçü mimikası var. İkinci görüşdür ki, artıq İrlandiyalı referi, təcrübəli referi görüş edəcək. Bəli, Mehmet Resul Məcidov təvəzzükar. Xasiyyəti ilə ancaq güclü zərbələri ilə at çıxarıb ölkəmizin əsas aparıcı boksçularından biri ağır çəkidə Azərbaycanda, hətta mən deyərdim ki Avropada da demək olar ki rəqibi olmayan, hətta dünya çempionudursa dünyada rəqibi olmayan bir idmançıdır. Yadımıza salaq dünya çempionatının finalını İngiltərələ rəqibi ilə mübarizədə necə çətin anlar yaşadı, ancaq sona qədər görüşdü və hakimlərin doğrudan da düzgün yektil qərarı ilə dünya çempionatına layiq görüldü. Mehmet Resul Məcidov, heç də şübhə yoxdur ki bu görüşdə o da rəqibini nokauta sala bilər, çünki buna qadirdi. Milli komandamızın bu çəki dərəcəsindəki aparıcı üzvü, dünya çempionu, hazırki dünya çempionu və olimpiya oyunlarının bürünc mükafatçısı. Yəqin ki olimpiya oyunlarını da yaxşı xatırlayır, hörmətli tamaşaçılar. İtaliyalı rəqibi ilə görüşdə Mehmet Resul Məcidov mənə gəlir ki qalib gəlmişdi. Sadəcə olaraq hakimlər ölkəmizə qarşı növbəti həmin olimpiya oyunlarında bilirsiniz ki bir sıra qərəzli qərarlar olmuşdu və həmin qərəzli qərarlardan da biri məhz Mehmet Resul Məcidovun görüşündə müəmmalı qərəzli qərarlar oldu. Beləliklə Mehmet Resul Məcidov rəqibi isə təcrübəli Vitali Kudukovdu. Rusiya komandasının təcrübəli üzvü Vitali Kudukov haqqında qısaca nə demək olar? O 2006-cı il yeniyetmələr arasında dünya və bir il sonra isə Avropa çempion olub. Kudukov ötən il Rusiya çempionatında bürünc medal əldə edib. Və daha bir məqam, onun WSB liqasında indiyə qədər keçirdiyi 7 görüşün 5-də qalib gəlməsidir. Mehmet Resul Məcidovla Kudukov arasında görüş öncəsi daha bir maraqlı fakta var və bu fakt yəqin ki boks həvəskarlarının diqqətini cəlb edəcək.
Belə ki, Məhəmməd Rəsul Məcidov bir neçə il əvvəl hələ o Azərbaycan bayrağı altında çıxış etmirdi, milli komandamızın üzvü deyildi. Bir neçə il əvvəl Rusiya çempionatında Kuduxova məğlub olub. Bu da çox maraqlı bir faktdır. Ancaq əlbəttə ki, indi nə Kuduxov həminki Kuduxovdur, nə də Məhəmməd Rəsul Məcidov həminki Məcidov deyil. Çox şey dəyişib. İllər keçdikcə nəticələr də dəyişib, səviyyə də dəyişib. Məhəmməd Rəsul Məcidov Azərbaycan milli komandasının heyətində dünya çempionu olub, Azərbaycan bayrağı altında çıxış etdiyi yarışlarda yüksək nəticələr qeydə alıb, yüksək nəticələrlə yadda qalıb, dünyanın ən yaxşı boksçuları arasında gedir hal-hazırda və təbii ki, bu görüşün də o favoritidir. Fiziki cəhətdən yaxşı hazırlıqlı, hündür boylu boksçudur. Düzdür, bəlkə də bir qədər rəqibinə görə daha ləng ağır görünə bilər, ancaq bu bəlkə də bizə belə görsənir. Hələ ki, sakit bir görüş gedir. Boksçular əlbəttə demirəm ki, bir-birlərini tanımırlar. Hər halda onların bir neçə il əvvəl görüşməsi ondan xəbər verir ki, onlar bir-birlərinin bəlkə də stillərinə, döyüş tərzinə bələddirlər. Ancaq əlbəttə yenə də qeyd edirəm, vaxt keçib, müəyyən qədər vaxt keçib və buna görə də hal-hazırda onların bir qədər döyüşə ehtiyatlı yanaşması başa düşüləndir. Məhəmməd Rəsul Məcidovdan iki fəal zərbə, fəal hərəkət. Ağır çəkidə boksçular daha çox klinç vəziyyətinə düşürlər. Bunu da nəzərə almaq lazımdır. Kuduxov indi daha çox meyl edir belə vəziyyətlərə. Və Məhəmməd Rəsul Məcidov sonda, raundun sonlarında daha bir dəqiq zərbə vurdu rəqibinə və indi ilk raund başa çatdı. İlk raundun nəticələri ekranlara gələcək. Təbii ki, təkrar görüntülərdən sonra. Bəli, 19 hörmətli tamaşaçılar, yəni bütün hakimlər yekun qərarla Məhəmməd Rəsul Məcidovun 2 raundda qalib gəldiyini düşünürlər, bu barədə qərar veriblər. İkinci raund başlamaq üzrədir. Sonuncu görüş Baku Fires Rusiya komandaları arasındakı qarşılaşmada sonuncu görürüz. 4-0 hesabı ilə komandamız irəldədir və niyə də elə 5-0 olmasını bunun üçün Məhəmməd Rəsul Məcidovun da bu görüşdən qalib ayrılması vacibdir. Su sözünə məxsus döyüş tərzi var Məhəmməd Rəsul Məcidovun. Sırf əlləri ilə sifətini bağlamır, yüzünü bağlamır. Və müəyyən məsafədə döyüşür öz rəqibi ilə. Düzdür, indi Kuduxovdan bir neçə zərbə buraxdı. Bir qədər, bəlkə də bir diqqətsizlik buna səbəb oldu. Kuduxov da hər halda sıradan bir rəqib deyil. Rusiya ümumiyyətlə boks ölkəsidir və bu ölkənin peşəkar komandasında zəif rəqib ola bilməz. İkinci raunda elə ki, bir qədər zəif başlayıb Məhəmməd Rəsul Məcidov. Elə ki, müəyyən zərbələr vurmaq üçün, hücuma keçmək üçün bəlkə də məqamın gəlməsini gözləyir. Kuduxov inamla müdafiə olunur, fikir verirsinizsə, o qoymur rəqibi çox yaxın gəlsin və yaxın məsafədən açıq döyüş aparsın. Buna imkan vermir, yəqin ki, bu başıcı olaraq onun məşqçilərinin ona verdiyi təlimatla əlaqədardır. Çünki Məhəmməd Rəsul Məcidovla yaxın məsafədən açıq döyüşə girişmək bu
istənilən halda hər bir rəqib üçün pis nəticə verə bilər. İkinci raundda son 42 saniyə. Sakit tərzdə oyun görüş davam edir. Bir qədər raundun əvvəllərində Kudukovun üstünlüyü müşahidə olunur. İndi isə Məhəmməd Rəsul Məcudov təşəbbüsü ələ almağa, təşəbbüsə yiyələnməyə cəhd göstərir. Bəli, yaxın məsafədən artıq rəqib imkan verərkən Məhəmməd Rəsul Məcudovun zərbələri çox təhlükəli alınır. Bu raundda ola bilsin ki, hakimlər rəqibin də üstünlüyünü qeydə ala bilərlər. Son 4 saniyə və raund yekunlaşdı. Raund yekunlaşdı. Kudukovun fəallığı indirdiyi bir neçə sərras zərbə Məhəmməd Rəsul Məcudovun da çox sayılı həmlələri, zümləri var idi. Ancaq Kudukov hələ ki yaxşı davam gətirir rəqibi qarşısında və indi yenə də hakimlər Məhəmməd Rəsul Məcudovun rəqibinə nisbətən daha yaxşı təsir bağışladığını qeydə alırlar. Ümumiyyə hesab elə ki, 20-18 Məhəmməd Rəsul Məcudovun xeyrinədir. Üçüncü raund başlayır. Növbəti 3 dəqiqəlik mübarizə, üçüncü raund da. Maçlar artıq o qədər tərliyiblər ki, fikirləyirsiniz, zərbələr vururlarkən onlardan müəyyən tər damcılarının sıçramasına səbəb olur. Bir daha indiyə qədər keçirilən görüşləri nəticələrinə diqqət yetirək. 54 kilogramda Qayribək Girmaxanov, Məhəmməd Şeyxov üzərində qələbə qazandı 49-46 hesabı ilə. 61 kilogramda Xurşid Tocibayev, Viktor Batalovdan üstün oldu. 73 kilogramda Jaba Xositaşvili və Qamzat Qazəliyevin görüşündə yenə Baku Farisin üzvü Jaba Xositaşvili qalib gəldi. 85 kilogramda bəlkə də günün ən maraqlı görüşü reallaşdı. Və burada vaxtından əvvəl 4-cü raundda Iyagi Kiziriya Rusiyalı Aleksandr Xotsyantsevi məğlub etdi. Baxmayaraq ki, ilk 2 raundda o rəqibinə məğlub olurdu Xalasabi ilə. Ancaq 3-cü raunddan etibarən Kiziriya üstünlük qazandı. Bu da ondan ileri gəlirdi ki, artıq Xotsyantsev çox yorulmuşdu, fiziki cəhətdən çatdırmırdı. Və bundan da istifadə edən Kiziriya 4-cü raundda rəqibini nokauta saldı. 85 kilogramdakı görüş hələ ki davam edir 3-cü raunddur və ilk 2 raunddan sonra təmsilçimiz, dünya çempionumuz, olimpiya mükafatçımız Məhəmməd Rəsul Məcudovun üstünlüyü davam edir. Yenə də klinç vəziyyəti. Kudukov hücuma keçməyə çalışır. Məcudovun əks həmləsi ilə qarşılaşır. Kudukov düzünə zərbələr vurarkən çox təhlükəli alınır onun bu hərəkətləri. Məcudov isə daha çox sağdan və soldan çəpəki zərbələrlə rəqibə cavab qaytarmağa çalışır. Thank you.
yine. Clinch vəziyyəti. Roundun sonlarında da və indi round başa çatacaq. Bəli. Üçüncü round yekunlaşdı. Bu roundda elə də fəal mübarizə getmir. Əlbəttə, ağır çəkilərdə belə vəziyyətlərlə kifayət edər və qarşılaşmışıq. Qurbançılar tez yorulurlar və onların da tez yorulması maraqlı bir mübarizənin getməsinə dəlalət etmir. Və təhlükəli hallarda sərt zərbələr zamanı maraqlı hadisələr yaşana bilər. Bu roundda bir hakim Kuduxovun xeyrinə, digər iki hakim isə Məhəmməd Rəsul Məcidovun xeyrinə qərar çıxarıb. Ümumi hesabda yenə Məhəmməd Rəsul Məcidov öndədir. Və dördüncü round. Bir də xatladaq ki, ağ əlcəkdə, ağ dər əlcəkdə Məhəmməd Rəsul Məcidov, qara əlcəkdə isə rəqib Vitali Kuduxov mübarizə aparır. Hakim indi xəbərdarlıq etdi və bu xəbərdarlıq fikir verirsə, məhz onun daha çox klinç vəziyyətlərini yaratması ilə əlaqədar idi. Yəni, buna daha çox meyil edən Rusiyalı boksçudur, Məhəmməd Rəsul Məcidov deyil. Əvəzkar boksdan fərqli olaraq bir dəqiqə daha artıq gedir burada round və eyni zamanda da iki round artıq bir mübarizənin şahidi oluruq. Yenə fasilə yarandı görüşdə. Rəqibin əlcəklərində deyəsən problem var, ancaq hakim görüşü yenidən davam etdirir. Bəli. Kuduxov da yorulub, Məhəmməd Rəsul Məcidov da. Bu da onların artıq tez-tez bir-birlərinə sarılmasına səbəb olur. Məcidov daha iki yaxşı zərbə izlədik boksçumuzun ifasında. Bəli, imkan vermir, imkan vermir ki, rəqibinə o ən hansı bir hücuma keçsin, fəallığı nümayiş etdirsin. Əks zərbələrlə daim onu təzyiq altında saxlamağa çalışır. Yenə əlcəkdə problem var, Vitali Kuduxovun əlcəyində. Problem aradan qaldırılmalıdır, hakim 4-cü raundda sonra 39 saniyə qalmış. Görüşü dayandırdı, mübarizə yenidən davam etdirilir. Vəli Kuduxov yenə düzünə, zərbələri zamanı, çox vaxt onun zərbələri dəqiq olur. Belə vəziyyətlərdə Məcidov bir qədər müdafiəni sanki boşluyur. Ancaq özü də hücuma keçib, hər halda buna cavab verir. Artıq round yekunlaşacaq. Məcidov müvazinətini itirdi, yerə yıxıldı. Və dördüncü round da yekunlaşır. Bizsə hələ ki, dördüncü raundda, əslində, elə bir fəal
görüş de getmedi. Her hansı bir maraqlı epizodlar. Sərras zərbələr o kadar da çok değil. Ve son epizodu dikkatli izlemek lazımdır ki, orada düz bir zərbədən sonra Məhəmməd Əsud Məcidov yere yıxıldı. Ancak yine de görürsünüz ki, xal hesabı məhz təmsilçimizin xeyrinədir. Ve bu o demektir ki, artık o Məhəmməd Əsud Məcidov qələbəni təmin edib. Bəli, inanmıram ki, 5-ci raundda nəsə dəyişsin. Ümumiyyətlə, belə ağır çəkili boksçuların görüşündə çox vaxt məhz yenə xal hesabı daha sonda daha çox rol oynayır. Hər hansı bir idmançının qalib gəlməsində və burada da deyəsən belə olacaq. Halbuki Məhəmməd Rəsul Məcudov dünya çempionatında finala qədərki mərhələdə bütün rəqiblərini nokautla məğlub etmişdi. Yəni vaxtından əvvəl hətta bir boksçuya elə bir zərbə vurmuşdu ki, o hətta həmin yarışdan sonra xəstəxanaya aparılmışdı. Qudulov isə təcrübəli boksçudur. Yəni belə bəlkə də zərbələrlə, belə sərras zərbələrlə onu məğlub etmək olmaz. Düzdür, bu boksdur, burada hər şey mümkündür. Sonuncu raund başlayıb artıq. Hətta sonuncu raundda ilk dəqiqədə yekunlaşmaq üzrədir. Qudukov istər-istəməz fəallaşacaq. Hələ Məhəmməd Rəsul Məcidov da öz üstünlüyünü daha da möhkəmləndirməyə cəhd göstərəcək. Baxımdan bir qədər fəallaşmanın olması boksçuların daha cəld hərəkətlərini izləmək bəlkə də mümkün oldu. Hələ ki, biz bunu müşahidə etmirik. Fiziki yorğunluq, yəni çəki ağır olduğu üçün fiziki yorğunluq istər-istəməz öz sözünü deyir. Enerji sərfi öz sözünü deyir. İşte bir de nəfəs baxımından, masaların nəfəslərinin sona qədər çatmadığı hiss olunmaqdadır. Yenə Məhəmməd Rəsul Məcidov rəqibin zərbəsinə sərras zərbə ilə cavab verdi. Özü indi hücuma keçib. Son bir dəqiqə. ...4-0 Baku faiz irəlidədir və heç şübhə yoxdur ki, bu hesab 5-0 olacaq. Yenə əlcəyə açılıb Qudukovun. Artıq hakim özü problemi aradan qaldırmağa çalışdı. Və Qudukova kömək etdi ringa kimi İrlandiyalı referi. Aşağıdan əgər o çənəyə doğru aşağıdan indirilən zərbə varsa, əgər onun elə qüvvətli şəkildə o rəqibin çənəsində dəysə, özü də bu zərbəni kim kim Məhəmməd Rəsul Məcudov vurursa, həmin itmançının ən azı nakdan düşəcəyi elə gəlir ki, mümkündür. Ancaq əlbəttə ki, bugünkü görüşdə elə ki, Məhəmməd Rəsul Məcudovun belə sərt zərbəsi rəqibə deyməyib, bəlkə də elə yaxşı olsun deyməyib. Çünki Qudukov belə zərbədən sonra ciddi xəsarət də ala bilər. Artıq son saniyələr. Məhəmməd Rəsul Məcudov demək olar ki, qalib gəlib. Və yenə onun dəqiq zərbəsi son saniyələrdə müşahidə olundu və bu görüşü Məcudov öz xeyrinə başa vurub. Mənə gəlir ki, yenə də hakimlərin onun xeyrinə qərar verməsinin şahidi olacağıq. Düzdür, bu raundda artıq bu raundun hesabı dərhal bizə göstərilməyəcək. Yəni, hakimlərin son qərarını gözləməliyik. Bunun üçün isə bir qədər vaxt keçməsi lazımdır. İndi aparıcı da, görüşün aparıcısı da son nəticəni bugünkü görüşdə, bugünkü qarşılaşmada sonuncu döyüşün nəticəsini elan edəcək. Qudukov yoxsa Məhəmməd Rəsul Məcudov. Beləliklə. The scores of this bout by judge 1, 15-45, judge 2, 15-45, judge 3, 48-46, winner! Məhəmməd Rəsul Məcudov! Beləliklə, Məhəmməd Rəsul Məcudov. Son görüşdə də Məhəmməd Rəsul Məcudov qalib gəldi. Baku faiz rəqibə bir xal belə vermədi. Bir xal belə vermədi. Baku faiz
Böyük üstünlüklə, tam üstünlüklə qalib gəlir Rusiya komandası ilə görüşdə. Son olaraq milli komandamızın aparıcı üzvü Olimpiya mükafatçımız, dünya çempionumuz Məhəmməd Rəsul Məcidov rəqibi Vitali Kuduxovu məğlub etdi. Beləliklə, indi komandalar ringə dəvət olunacaq və ümumi qələbə elan olunacaq. Siz ekranlarınızda artıq görürsünüz, 5-0 Baku Fais Rusiya komandası ilə görüşdə qalib gəldi. Qayırbek Germakhanov, Məhəmməd Şeyxovu, Xurşid Tocibayev, Viktor Batalovu, Jaba Xositaşvili, Qamzat Qazəliyevi, İyago Kiziriya, Aleksandr Xatyansevi və Məhəmməd Rəsul Məcidov, Vitali Kuduxovu məğlubiyyətə uğratdı. Beləliklə, komandalar indi meydana dəvət olunurlar. Rusiya komandasının və Baku Fais komandasının üzvləri. Onlar bir-birlərlə görüşməlidir, bir-birlərlə sağollaşmalıdır. Təbii ki, hər bir qarşıdurmada, hər bir qarşılaşmada olduğu kimi bu görüşdə də sonda sülh, ədalət qalib gəlməlidir. Və Baku Fais komandasının bütün üzvləri hazırda ringdədir. Baxmayaraq ki, onların bəziləri, bir çoxları bu görüşdə iştirak etmirdi. Ancaq bütün üzvlər, komandamızın bütün boksçuları hazırda ringdə toplaşıblar. Rizvan Gənciyev, komandamızın, Baku Faisin baş meneceri, eləcə də digər boksçular indi xatirə şəkli çəkdirirlər. Və beləliklə, bir daha xatırladaq ki, bugün Baku Fais Rusiya komandasını tam üstünlüklə, 5-0 hesabı ilə məqlubiyyətə uğratdı. Hörmətli tamaşaçılar, bununla da Sərhədçi Olimpiya İdman Mərkəzindən, boks yarışlarından reportajımız, canlı reportajımız başa çatdı. Reportajın rejissoru Teyyub Məmmədov. Bugünkü boks yarışlarını Rəşad Rafiqoğlu şərh etdi. Sağ olun.